Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Uzun illər prokurorluq orqanlarında çalışmış Nazir Şahsuvarov vəfat edib. Qafqazinfo xəbər verir ki, ədliyyə polkovnik leytenantı Sumqayıtda dünyasını dəyişib. Qeyd edək ki, Respublika Hərbi Prokurorluğunun əməkdaşı olan Nazir Şahsuvarov bir müddət əvvəl təqaüdə çıxıbmış.